Universiteti yeni bitirən gənclərin ən böyük qayğılarından biri, bəlkə də ən birincisi iş tapmaqdır. Diplom almaq çətin, iş bazarına daxil olmaq ondan da çətindir. Universiteti bitirdikdən sonra, yəni artıq başladım öz sahəm üzrə iş axtarmağa. Təbii ki, bunun üçün bir çox addımlar attım. İş elanları da yetərincə var. Amma hər birinə baxdıqca, yəni əksəriyyətində demək olar tamamilə hamısında yəni təcrübə tələb olunur. Yəni təcrübə də ki, mən universiteti yeni bitirmişəm. Təcrübə qazanmaq üçün gərəkdi ki, işləyim. Məcburam ali təhsilim olaraq qeyri sektorlarda. Yəni bir təhsilsiz insandan eyni vəziyyətdə, eyni necə deyim, iş yerində başlayıram fəaliyyət göstərməyə və ondan alt səviyyədə işləyirəm. Əvvəlki statistikalarda gənclər arasında işsizlik faizinin çox olduğunu görsək də, artıq bu problem aradan qalxmaqdadır. Bu barədə daha ətraflı Dövlət Məşğulluq Agentliyinin Mərkəzi Kariyera Filialının əməkdaşı Jalə Bənnayeva danışdı. Biz bu istiqamətdə bir çox aktiv məşğulluq tədbirləri və ondan irəli gələn layihələr, fəaliyyətlər həyata keçiririk. Hansı ki onlardan irəliləyiş, iş klubu, alu kariyera dəstək xidməti kimi layihələrimizin adlarını çəkmək olar. İş klubu layihəsi çərçivəsində, məsələn, müraciət edən iş axtarışında olan bir gənc qısa müddət ərzində silsilə təlimlərlə birlikdə əsasən kariyera planlaması, əmək bazarı barədə məlumatlılığını daha da artırır və əmək bazarındakı bu prosesə daha məlumatlı şəkildə daxil ola bilir. Müsahibim həmçinin Alo Kariyera dəstək xidməti haqqında da məlumat verdi. Alo Kariyera dəstək xidməti ilə biz istər regionda, istər paytaxtda olan bir çox gəncə daha çatan olmaq üçün ümumiyyətlə iş axtaran şəxslərə prosesi onlayn formada aparırıq. Onlar müraciət edirlər, agentliyin rəsmi saytındakı olan hissədən onlar müraciət edir və bu istiqamətdə fərdi şəkildə kariyera konsultasiyası ala bilir. Hansı ki, bizim bununla bağlı da aldığımız nəticələr var ki, konsultasiya prosesindən sonra onların məlumatlılığı daha da artdığı üçün proses onlara daha rahat gedir və daha uğurlu nəticələr ala bilirlər. Müsahibimin sözlərinə görə isə gənclər arasında iş axtarışı prosesində ən ciddi problemlərdən biri onların əmək bazarının mövcud tələbləri ilə sahib olduqları bacarıqların üst-üstə düşməməsidir. Biz bununla bağlı da silsilə maarifləndirmə tədbirləri aparırıq, istər onlayn formada, istər universitetlərlə, hətta məktəbli dövrünə etibarən çalışırıq ki, bu mövzuda onlarla birlikdə işlər görək. Cari ilin 9 ayında 44.063 gənc münasib işlərlə təmin edilib. 1523 gənc üçün özünü məşğulluq proqramı üzrə kiçik bizneslər yaradılıb. Ekspertlər gənclərə kariyera addımlarını düzgün atmağın yollarını göstərirlər. Amma bunları bilmək kifayətdirmi? Əsas boşluqlarından digəri də şəxsi inkişaf təlimlərində az olurlar. Məsələn, CV tərtibatlarına baxsaq, sadəcə olaraq universitetə qəbul olub, universiteti başa vurub. Bir neçə dil bilgisi, təcrübə, işdə davranış qaydaları, işə götürənlərin çox sayılı tələbləri də gənclərin özlərinə uyğun iş tapa bilməməsi ilə nəticələnir. Müəssisə işə qəbul edən zaman gənclərin həm şəxsi inkişaflarına üstünlük verirlər, həm praktik inkişaflarına üstünlük verirlər. İlk addım həmişə çətin olur, amma doğru yolla, səbr və inadla gediləndə uzun yolu qısa etmək mümkündür. Gənclər üçün iş bazarının çətinlikləri olsa da, bu maneələri aşmaq olur.